Fevralın 17-sində repartiyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində hüquq müdafiəçisi Vidadi İskəndərov fevralın 16-sında qanunsuz olaraq saxlanılmasına dair mətbuat konfransı keçirib. O bildirib ki, dünən səhər saat 9:00-da yaşadığı evin qarşısında Səbəhi rayon polis idarəsinin mülki geyimli bir qrup polisi tərəfindən mühasirəyə alınaraq Baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə aparılıb. 8 saat idarədə saxlanıldığını bildirən Vidadi İskəndərov bunu qanunsuz həbs və təzyiq kimi qiymətləndirib. Onun sözlərinə görə, idarədə onun barəsində başlanmış cinayət işi ilə bağlı ifadələr və digər məsələlərə görə sorğu suala tutublar. İskəndərov bu işin təşkilində baş prokurorun əli olduğunu iddia edir. Eyni zamanda o qeyd edib ki, qanunsuz saxlanılmasının əsl səbəbi dünən geyin MMC tikinti şirkəti tərəfindən aldadılan bir qrup vətəndaşın prezident administrasiyası qarşısında keçirdiyi aksiyada iştirakıdır. Belə ki, geyin MMC şirkəti 300 nəfərdən çox vətəndaşın pulunu alaraq onlara mənzil tikməyi vəd edib. Lakin bu adamlar mənzilə təmin olunmayıblar. Ötən il şirkət rəhbərləri mühakimə olunub, aldadılmış vətəndaşlar isə nə ev, nə də pullarını almayıblar. Bundan əlavə hüquq müdafiəçisi geyin MMC-nin işi barədə məlumat verərək bildirib ki, bu iş ölkədə olan korrupsiya sistemindən xəbər verir. O, korrupsiyanın subyektinin vəsfəli şəxslər olduğunu vurgulayaraq onlarla mübarizə aparmaq üçün vətəndaşların birgə fəaliyyət aparmasının vacibliyini bildirib. Hüquq müdafiəçisi məmurların, nəqliyyat, vergi, gömrük rəhbərlərinin, bir çox icra başçılarının, o cümlədən İqtisad Universiteti rəhbərliyinin qanunsuz əməlləri ilə bağlı dövlət başçısı İlham Əliyevə yazılı müraciət etdiyini bildirib. Yəni kimlər törədə bilər? Kimdir? İcra başçıları, nazirlər, baş prokuror, nə bilim, vəzifəli şəxslər. Korrupsiyanın mənasını bu belə deyək, xalq dilində sizə deyim ki, bilin. Ziya Məmməd, əmsi oğlu Mənsur Məmmədov, Göyçay icra başçısı, nəqliyyat naziri, qardaş oğlu Quban rəisi. O, həmçinin ötən ay Nizami rayon polis idarəsi əməkdaşları tərəfindən döyülərək öldürüldüyünü iddia edilən Elvin Əsgərovla bağlı məlumat verərək, bu işdə zərər çəkmişin qanuni nümayəndəsi olduğunu bildirib. Onun sözlərinə görə, Elvin Əsgərovla bağlı ilkin ekspertizanın rəyi hazır olsa da açıqlanmır. O, bu işlə axıra qədər mübarizə aparacağını, cinayətkarların cəzalandırılmasına nail olacağını bildirib.